Gəlin ailə içində qaynanası ilə və öz doğma valideynləri ilə diqqət edəcək şey, xüsuslar, təməl prinsip olaraq birinci budur. Gəlin öz anası ilə istər telefon söhbətində, istər görüşərkən, söhbət edərkən, anasını narahat edən, anasını rahatsız edən, anasını daha çox düşündürən verdiyi suallara cavab verərkən çalışmalıdır ki, onların bir körpü bağı yaratsın. Çünki ana narahatdır qızından, qızın düşdüyü yerdən və bütün onu düşündürən, narahat edən şüuraltı olaraq sualları qızına verib o cavabları almaq istəyir. Qaynanan necədir, nətərdir, qızı baxırlar, neynirsən, nə işə qarışırmı, müdaxilə edirmi, səsin tonun qaldırırmı, yoldaşın neynir, baldızların necədir, obislər. Yəni, bütün bu məsələləri çalışır ki, qızın anası öz qızından müəyyən vasitə ilə də olsa onu dilə tutub öyrənsin. Və ana qızından bunları öyrənməkdə məqsədi nədir? Bəlkə də məqsədi yaxşıdır. Bəlkə də məqsədləri, müsbət bir məqsədlər var. Amma bunları bu şəkildə, dolayısıyla öyrənməyin, bu şəkildə bunları davam etdirməyin müsbət hal olduğunu düşünmürəm. Anar keçməlidir ki, mən qızıma bu sualı verdiyim zaman istərsə mən qızımın həssas yerinə toxunacaq, o da bunu mənə danışacaq. Danışdıqdan sonra demək ki, mən bu işə qarışmalıyam, müdaxilə eləməliyəm və müdaxilə eləyəcək, ailədə böyük söz söhbətlər yanılacaq. Ona görə qızın anası öz qızına söhbət eləyərkən deməlidir, mənim balam, bax, sən getmirsən, o gittiğin yer sənin uzağındır, sənin evindir, ailəndir, müqəddəs bir evindir. Evdə hər bir söz söhbət ola bilər, evdə hər şey ola bilər. Bütün bunlara gərək səbirlə, təmkinlə, Allah rızası üçün deyib, Allah eşqinə deyib, Allah xatirinə deyib, bunlara məhəbbət qatıb səbirlə yaşamalısan, dözmə, səbirləməlisən. Amma təbii ki, gəlin ailədə anasının sözünü, öz anasının sözünü, söhbətini, əmrlərini, qərarlarını alıb, evdə artıq hərəkətə başlayarsa, anasının dediklərini öz evində tətbiqləməyə başlayarsa, bu zaman qaynası tərəfindən əks təsir görəcək. Bu da artıq nə meydana gələcək? Bunlar sənə hardan bildin, bunlar sənə kim dedi? Hə, demək ki, anan sənin qulağını doldurur və səni ailənin xoş həyatını, xoş rəftarını, xoş güzaranını pozmağa çalışır. Bu zamanda qız artıq anasını müdafiə eləmək üçün öz qaynası ilə artıq konflikt yaratmağa başlayacaq. Burada verilən sualın cavabı konkret olaraq budur ki, gəlin öz anası ilə qaynası arasında olan münasibətlərə xüsusilə tənzimləyici xarakter daşımalıdır. Onların söhbətlərini evində olan, gəlin bu evində, yaşadığı evində olan sözü, söhbəti, hadisəni, hər hansı bir cüzü bir hadisəni şişirdib, böyüdüb və yaxud heç böyütmədən onu anasına söyləməyi doğru deyil. Çünki ola bilər, bunlar yolda rastlaşarlar, iki qudalar yolda, toyda, bayramda, şənlikdə rastlaşarlar, qarşı-qarşıya gələrlər. Burada birdən bilmədən o qızı haqqında bir şey öyrənib deyə bilər. Bu zaman qaynanası bunu bildikdə deyəcək, hə, bax, gəlin, anasına artıq evdə olan sözü söhbəti deyir. Öz isti yuvasına, bax, beləsinə soyuq bir su qatır. Mənim düşüncəm budur, yəni təhlillər, araşdırmalara görə gəlin öz anası ilə qaynanası arasında olan fikirləri, söhbətləri, hər hadisələri çalışmalı ki, tənzimləsin. Nə evin sözün söhbətini evdən kənara çıxartmasın. Hər gə bunu eləyərsə, bu gələcəkdə onun üçün böyük bir problemə, böyük bir narahatlığa səbəb olacaqdır.